Ağ-qara dillərdə münasibətləri ağa-qaraya bölməyi bacaran insan ağ-qaranın qonağı olarsa, verilən sualların ağına-qarasına baxmayaraq, ağlı-qaralı cavabları ilə ağ-qara və ya ağ-qara verdiklərinə tuş gələcək. Respublikanın xalq artisti Eldar Mansurov. Mənə görə insanların daxili aləmi iki rəngə bölünür. Ağ və qara. Sizdə necə? Hələ məndə də iki rəngdir, amma hərdən bir bağlıca görürsən ki, başqa rənglərdən də əlavə edirəm. O da əsasən deyərim ki, boz rəngdir. Yəni ki, iki ağla qara belə baxanda münasibətdə. Amma mən də ağ qara. Nəyə görə? Çünki mən ağ rəngi xoşlayıram. Nəyə görə? Ağ rəng ona görə bəyəndir ki, mən tərəfdən ki, ağ rəng həmişə işığa doğrudur. Yəni ki, nəsə yeniliyi axtarır ağ rəng. Amma qara rəngi daha çox üstünlüklə qəbul edirəm. Nəyə görə? Çünki qara rəng, mən hətta fikir verirəm ki, vaxtsız əgər mən bütün əsasən çəkilişlərimin çoxunda mən əsasən qara kostüm giyirəm, qara çalışıram, bütün rəngdə köynəklər giyirəm. Bir növ mənim müdafiəmdir o. Burada hər yer ağdır. Burada özünüzü müdafiəsiz hiss edirsiniz. Bəli, bura mənlik deyil bu yer əslində qalanda. Mən ağa o qədər də çox bəyəm. Çünki ağa bilirsiniz nətərdir. Mən ağa baxıram müvəqqəti bir rəng kimi, müvəqqəti bir işıq kimi. Əgər işıqları söndürsək, bu ağ dönüb olacaq qara. Amma qara, o həmişə hər zaman qaradır. Baxın kainata, ulduzlar tək-tək hər hansı işıq düşür, onlar işıq verirlər. Amma əsasən kainatda hər yerdə qaranlıqdır, qara rəngdədir. Qara, mən deyərim, o qədər də pis rəng deyir, amma ki, qaranı daha çox başa düşmək lazımdır. Mən elə gəlir ki, mən qaranı başa düşürəm, onu elə mən qara rəngi daha çox üstünlük verirəm. Amma ağ rəngi olmasaydı, klavişlərdə ağ rəng öz əksini tapmazdı. Yox, mən deyərdim ki, ağ rəngi olmasaydı, ağ klavişlər olmasaydı, mən pentatonikada yazacaqdım musiqilərimi. Yəni, Çinlilər adətən deyirlər ki, qara klavişlərdə yazırlar musiqilərini. Ona bizim dildə pentatonika deyirlər. Yəni, zarafatdır bu. Yəni ki, hər ikisini qəbul eləmək lazımdır. Yəni ki, kainat qurulandan, yəni ki, Allah-u Teala nə verib insanlara? Məhəllə ki, hər şey ağla qara rəngdən başlanır. Digər rənglər, indi deyirlər rənglidir də, qırmızı, mavi, çəhra, cürbəcür rənglər. Onlar hamısı sonradan yaranmış rənglərdirlər. Əsas ağla qaradır. İnsanın ömrü kimi də, həyatı kimi də. Nəyə görə? Çünki həyat belə baxanda insan deyirlər yaşayır. Yaşayan ki, o həkimlərdə kardiograma, yəni qalxıb düşür aşağı kardiograma göstərir o işarəni. Amma bir də var düz gedir. Düz deməli ölümdür, yəni həyat yoxdur orada. Bax, belə bir şeydir. Yəni, həyat ağ və qaradan ibarət olduğu kimi, həyatın üstə məhz övəri gəlir ki, bundan ibarətdir. Ömür demişkən, sizin üçün insan ömrü neçə mərhəliyə bölünür? Məncə, təkcə mənim üçün yox. Ümumən, mən deyərdim ki, fəlsəfə qanunlarından da baxsaq, insan ömrü üç mərhələdən ibarət olur. Dünyaya gəlişi, məsələn, forma etibarı və rəqəmlər dedirsək, yəni hərflər dedirsək, A, yəni insan sonra böyüyür, yaşayır, deməli, nəsə bir işlə görür, deyindir. Yəni ki, bunun fəaliyyəti deyərdim, B və yenidən köçür gedir. Necə gəlmiş deyir, edir, gedir. O da olur, aprim. Yəni ki, üç mərhələdən ibarətdir. Gəlir, işləyir, yaşayır, işləyir, sonra da çıxıb gedir, belə. Amma bir bazı belə baxanda deyərdim ki, yəni ki, musiqi formalarını tutanda, belə deyərdim ki, rondo forması var musiqidə, yəni o 5 hissədən ibarətdir, A, B, aprim, C və yəni yenidə aprim. Yəni, insanın həyatında olan o zigzag kimi, yəni ki, dövrdə hərdən görsən ki, çıxırsan o cızıqdan, bir başqa cürə yaşayırsan, yenə çıxırsan başqa bir mərhələyə gedirsən, amma hara gedirsən, axırın da əvvəlin kimidir. Haradan gəlmişsən boşluqdan və yenə də boşluğa girirsən. Yaşınızın üzərinə yaş gəldikcə, daha çox nəyə təəssüflənirsiniz? Mən heç nə təəssüflənmirəm. Təəssüflənmirəm, yeganə bir şey ola bilər ki, adam istəmir ki, yaşı çoxaldıqca ömrü qısalsın. Adam istəyir, daha çox yaşasın. Amma həyatın qanunudur da, yəni ki, bir gün gələn, bir gün gedməlidir. Yəni, çalışmazsan, həyatı elə yaşayasan ki, tə
təəssüflənməyəsən o həyatdan. Mən məsələn, bugünə qədər Allah Teala nə vermişdi, mən necə yaşamışam, yəni bu həyatı qədər yaşayardım. Hı-hı. Yəni, heç bir şey değişməzdim. Yaxşı, bəs ötən günlərinizi yadınızda saldıqda daha çox şükür eləyirsiniz, yoxsa daha da yaxşı ola bilərdi fikirləşirsiniz? Yox, mən biraz realistim bu şeylərdə. Bugünə kimi necə gəlib çıxmışam, deməli, hər şey necə lazımı deyilən ki, olub. Yaxşı şeylərdə, pis şeylərdə, yəni ki, adam belə şeylərdə biraz naşükür olmaz. Allah Teala mən belə düşünürəm, nə verib, onu yaşamışam. Pis yaşamışam, yaxşı yaşamışam, düzgün hərəkət eləmişəm, düz eləməmişəm. Amma gəlib çıxmışam bugünə qədər və bu günləri elə bir vəziyyətdəyəm ki, bugün oturmuşam sizin qarşınızda, siz suallarınızı versin, mən danışıram. Deməli, bu da yəni, real bir varlıqdır. Yəni, mənim şikayətim yoxdur işlədən. Hər şeyi məri gəlki düz eləmişəm. Həyat mübarizə ilə doludur. Ən çox kimlə və nə ilə mübarizə aparmışsınız? Da, onu deməzlər axı, kimlərlə mübarizə aparmışam. Mübarizəyə qalsa, deyərdim ki, mən mübarizə aparmışam həmişə. Yəni ki, yalançı adamlarla, sözün üstə deyənməyən adamlarla, yəni ki, qarşıma məsələn çıxan haqsızlıqlarla mübarizə aparmışam. Amma kimlərdirsə, onlar qoyara o adamların boynunda qalsın, yəni ona şikayətim yoxdur mənim. O da həyatın bir, deyərdim, anıdır da, bir növüdür, bir variantıdır, yaşayır onu da. Onlar olmasaydı, bəlkə də sonradan, məsələn, onları düzəldəcək bir şey rastıma çıxmazdı. Yəni ki, onlar olub ki, mən sonra onların qarşısını almışam və öz yolunu getmişəm. Bax, belə. Çox olub haqsızlıqlar. Məli, gəlir ki, hər adam həmişə düşünəndə elə bilir ki, ona qarşı çox olub. Mən də elə düşünürəm. Amma mən şikayətləmirəm onlardan. Yaxşı, bəs nəticəsi nə olub? Nəticəsi olub ki, mən olmuşam Eldar Mansurov, gəlib oturmuşam sizin qarşınızda, mənə suallar verirsiniz. Yəni, Eldar Mansurov olduğuma görə də, nəyə görə? Yəni ki, bəlkə də o şeylər olmasaydı, bəlkə mən bəkdən boşdan çıxmazdım. Bəlkə mən, məsələ vardı, Astrof dedi ki, dəmir döyürlər, necə bərkidir dəmir, o polad oldu. Bax, bu da elə bir şeydir. Yəni ki, o qədər haqsızlıqlarla üzləşirsən, o qədər haqsızlıqlarla çalışırsan, vuruşursan, əlləşirsən və görürsən ki, möhkəmlənirsən bu yolda. Artıq onlara qarşı dözümlü olursan. Bax, mən gəl ki, yəni, belə bir ömür yaşamışam. Yaxşı, bəs bugün Eldar Mansurov kimin və nəyin həsrətini çəkir? Bugünə baxanda, bugün doğrudan çox şeylər var ki, mən doğrudan çox sevinirəm. Yəni, ailəm başında, nəvələrim gözümün qabağında hamısı. Təəssüfləndiyim yeganə odur ki, valideynlərim. Yəni ki, mən doğrudan çox ailə canlıyam. Yəni ki, mən valideynlərimi, həsrətimi həmişə çox, hər zaman çəkirəm və hər zaman darıxıram. Çox vaxtı da ki, görsən ki, gecələr yatanda və yaxud görsən çəkilərim özüm kənara, görsən ya şəhərdə bir harası gedirəm, tənha oluram, tək oluram, yəni ki, otururam, düşünürəm, özüm-özümlə valideynlərimlə söhbət edirəm, onlarla, elə bir ki, onlardan məsləhət alıram. Da belə, yəni ki, ən çox təəssüfləndiyim odur ki, onlar yanımda yoxdur. Amma nə zamansa gedəcəm, qavuşacağım onlara, da belə. Başa düşdüyüm qədər həyatda ən böyük itkiniz elə valideyn itkisi olub. Məhələ gəl ki, hər bir insanda elədir, onların, o adamların valideynlərini itirməsidir. Ondan bir itki ola bilməz. Yəni, yerdə qalan şeyləri qazana bilər. İş düzsə, məsələn, itirirsən, işi yenidən qazana bilərsən. Pulu itirirsən, sən qazana bilərsən. Məsələn, dostu məsələn itirirsənsə, birini itirirsən, görsən, bir başqasını qazana bilərsən, amma valideyni itirirsənsə, o heç vaxt qaytarmaq olmur. Tərk etməyi bacarırsınız? Nəyi və kimi? Mən də o sualı verirəm elə. Tərk etməyi. Mən gəl ki, hər, bacarım. Amma kimi və nəyi, nə üçün? Mən gəl, qoyarım məndə qalsınlar onun cavabı. Çünki
Yine şeyler var ki, onlar danışılmamalıdır. Ben açığı hoşlamıram yani ki, herden görsen el adamlar var ki, bütün içerisinde ne var, hamsını açır töküyor, hamsını başlayı hırdalamağa ki, bu böyle, bu böyle. Nese, meyli gel ki, deyilmemelidir. Nese adamın özünde kalmalıdır o şeyler. Öyle şeyler var ki, onları hiç açılamağa değmez. Çok adam da öyle de düşünür meyli gel ki, düzdü, olmaz açılama. Herden görsen ki o adamlar ki özler ki açıklamalar o şey. Başkasından gözle ki o açıklasın. Bəli. O da düzgün deyir. Dünyada necə bir iz koymak istəyirsiniz? Məli gər koymuşam izimi de. Yani ki biraz yazmışam əsərlərimdən. Yani ki indi əsərlər deyəndə ki məni daha çox mahnılarımla tanıyırlar. Məli gər ki bəziləri bu mahnılarım artıq hiç məndən izin almadan, məndən soruşmadan öz izlərini koyublar. Ama başka bir izde var ki, benim evlatlarımdır, onların daha çok olanlar nevelerimdir. Allah Teala izin verirse, neticeler sana da görürler. Bu cürüyle. Yani iz var bunlar iki cüre. Bir yarattığın eserler, bir de yarattığın aile. Bu cüre. Meğer ki ikisi de var. İzin var. Bestelerinizi daha çok hansı ehvalda yazırsınız? Esasen benim ehvalım yaxşı olmayan da yazıram. Neye göre? Çünkü ehval yaxşı olanda adam bana bakanda her şeyi yaxşı tutar. Yani hiçbir problem yok. Hiçbir şeyi düşünmürsen, eləmirsən. Ha, oturursan mesela her zaman görürüm ki her defa danışırım bu şeyi. Her zaman Qabaq Sovet döneminde sənətli film çekəndə yazıcı şairlerden göstərir ki gece yarıdır, yuxudan durur. Ərzin yiyor, çayını, kofesini içir, oturur masanın arkasında, kağız kalan kabağında, bakır havaya, gözlüyor ki, güneş yavaş yavaş başlasın kalkmağa. Güneş bir yapı onda oturup yazır. Öyle diyor. Eserler öyle yazılmıyorlar. Eser özü gelende ideye sana. Gelende o eserin mezmunu sana, sen sözü bilmirsen diye. Sen ancak onu o momentte tutursan ve onu görsen ki tuttuğun şey hak ediyorsan kağıza. Evet. Bak, bence eser böyle yaranır. Yani ki, obruz bu cürü yaranır. O adam ki deyir ki, ay oturdum, böyle fikirleştim, böyle elə deyim, elə deyir. Hem de ki, onun əhval ruhiyası olmalıdır. Mütləq meyli gəlir ki, sən nedənsə əziyyət çəkəsən, nedənsə sən nigaran qalasan, onu da sənin yaratdığın da görsən ki, nəsə bir bəhrəsini verir. Bəli. Sən məsələn, əhvalın məsələn, pis olanda sən, neyse ümit edersen ki yaxşı olmalıdır da. Bak hemen de neyse ümit edersen de eser de bu anda gəlir, yaranır. Mən belə düşünürüm. Belki başkaları başka cür yazır ama mən belə yazıram. Mən de mesela əhvalım yaxşı olan vaxtı yazdığım şeyler hiç mənim özümün hoşuna gəlmir. Hələ qalsın ki kimisi göstereceğim deyəcək ki Eldar bu pisdir. Bak belə. Nəğməli yoxsa təbəssümlü səyahət? Ben vaxt vardı, hansısa teatr için Nəğməli Təbəssümlü Səyahat adlı bir tamaşaya musiqi yazmıştım. Ne bileyim valla, yaxşı şeydi Nəğməli Təbəssümlü olmak ama bakır yerinde de, yani böyle yani nəğmə gəlsin, təbəssüm her defa olsun, o deyir. Her şeyin öz anı var, öz vaxtı var. Yani ki, öz anında bu şeyler doğrudan maraqlı olur. Ama her nəğmə de təbəssüm getirmir. Mən açığı hiç istemezdim ki açığı her nəğmə təbəssüm götürsün. Her nəğmə nəğmələr var ki bəzilər təbəssüm götürür, bəzilər var ki adamı düşündürür. Elələr var ki adamı görsün kədərləndirir. Məsələn daima gülmək olmaz. Daima otur gülgünə, sevindinə olmur. Sən gəl kədərli vaxtında, sən adi bir vaxtda gəri yəni ki adi bir insan kimi yaşayasan yəni ki o həyatı. Yani adi insan da ki, her zaman gülmür axı bu adam, səhər açılandan gecə yatana kadar. Bunun əhvalı cürbəcür olur. O cürbəcür əhval. Gün ərzində oturup mesela bir adam kenardan dikkatlə baksa sənə, mesela oturup saysa ki, sənin neçi dəfə əhvalın değişib, gah gülmürsən, gah kədərlənmirsən, bax, onlar mesela ayrı deyə bilərlər onu. Ama ki, yaracılıqda bu biraz başka cürədir. Yani ki, olmaz daimi sen gülersen, təbəssüm gözləyəsən. Çalışmalısan ki, keyfin yaxşı olsun. Ama ki,
O da normal olmalıdır. Yəni ki, adi öz özünə gəlməlidir hər şey. Yaxşı, bəs kədərli musiqi ruhun qidası ola bilər? Bəli. Mən məsələn görsən ki, hərdən məsələn, əsasən də məndə lirikadır, mənim yazdıqlarımın çoxu. Amma nədənsə, mən fikir verirəm, məsələn, çox vaxtı mənə gəlirlər hərdən, deyirlər ki, bəs bir dənə bizə şəhər mahniyəsindirəm, mən lirikam. Mənim içərində də, xasiyyətində də, mənim musiqimdə də, mənim qanımda lirikadır. Mən istəyirsən lirik yazdım sənə üçün, amma ki, şəhər mahni məni döyür, yəni ki, yəni o kədəri, o musiqanı, lirikanı mən hiss edirəm, mən verə bilərəm. Bax, belə, yəni ki, elə şeylər var ki, yaradıcılıqda onlara danışmaq olmalı, ancaq məsələn ki, yazdığım musiqi ilə göstərəsən. Mən məsələn, hərdən deyirəm, mənim anacımı qanan şeydir, bəstəkardan sonra filan şey necə yazdım, filan şey necə oldu. Mən valla qalıram belə bir dilemə qarşısında, mən bunu necə tapım, bunun cavabını. Mən heç özüm bilirəm o şeyi necə yazmışam, gəlib yazmışam. Amma ki, hərdən deyirəm, mən oturduğum, belə fikirləşdim, mən belə qantar tökdüm, belə əziyyət çəkdim, belə yazdım, o da düzgün deyir. Dinləyici, tamaşaçı sənin hansı hissləri keçirdiyi bilməməlidir. Ona lazımdır əsas sənin göstərdiyin sonuncu məhsul. Yəni ki, həmişə deyəndə mən misalla deyirəm. Məsələn, gəlsən restorana, sifariş verirsən neysə. Ofisiant götürüb gəlir, o yeməyi qoyur qarşıva. Sən onu yiyəndə, ya lezzet arz, yəni ki, xoşuma gəlmir. Onu necə hazırlayır, nədən hazırlayır, bu sənə maraqlandırmır. Sənə əsas olur ki, o dadlı olsun. Bax, bəstəkarın da yazdığı, şairin də, nə bilim, rəssamın da hamısını çəkdiyi əsərlər, yazdıqları əsərlər tamaşaçıya, dinləyiciyə sonda lazımdır ki, onların xoş gəlsin, onlar bəyənsinlər. Amma başqa bir şey də var. Mən özüm bəyənməsəm, mən onu heç vaxt çıxartmıram ortaya. Mən gəri əvvəlcə, mən özüm özümün necə birini kritikiyəm. Mən özüm gəri onu bəyənəm, mən özüm gəri pisliyəm, pislədiyim şeyi çıxartmıram. Hər yazılan qələmdən çıxan notu və yaxud şeiri, hər hansı bir yazını çıxardıb göstərməzlər. Onun uğurlusu da ola bilər, uğursuzu da ola bilər, onun düzgün fikirdə olanı da ola bilər, olmayan da bilər. Sən gəlib özün gəlib özünə elə yanaşasan ki, sən biləsən ki, məsələn də bu doğrudan, məsələn, sənə xoşuna gəlirsə, deməli, cəmat da xoşuna gələ bilər. Mən hələ ki, bugünə qədər yanılmamışam bu şeydə. Bu dünyanın adamlarını bəyənirsiniz? Mən belə bir tamaşamda olub, adı bu dünyanın adamları olub. Mən vəbşə dünyada yaşayan insanların hamısını bəyənirəm, pisin də yaxşısın da. Çünki pis olmasa yaxşının qədrini bilməzsən və həyatda da hər cür adamla rastlaşırsan, hər cür adamı görürsən. Mən gəl ki, ümumiyyətlə bu dünyada yaşamaq çox maraqlıdır. Mən bilmərəm, hələ obru dünyada nə var, amma ki, bu dünyada mənim üçün çox maraqlıdır. Mən hətta bu dünya üçün doğrudan bir-iki dərdə şey yazardım, musiqilər yazardım, yəni ki, belə bir dünyanın bir növ xarakterini açmaq üçün. Gecə döyülən qapılar qorxulu olur, yoxsa əksinə? 37-ci ildə qorxulu idi, indi yox. İndi yox. Niyə görə? İndi maşallah açıq deyim, elə bir vaxtda yaşayırıq ki, sakit yaşayırıq. Yəni ki, 37-ci düzdür tarixi bir vaxt olub bizdə, amma ki 90-cı illərdə də bizdə belə vaxtlar olub. Yəni ki, çətinliyi vaxtları olub. Amma indi min şükür ki, gecə qapılar sən deyiləndə də ancaq xoş məramla döyülür. Bu cürə, o belə zamanına baxır. Gəri zamanı kimi gəri qəbul edəsə hər şeyi. Amma çox maraqlı mənə bir şey gəldi ki, mən o tamaşalara ki, musiqi yazmışam, onların adları ilə suallar verirsiniz. Mənim aralıqda hansı tamaşayla qutaracaqsınız, sağında. Bəs yaxşı, gecə gələn zənglər necə? Mən də deyim ki, yeganə mənim yaddaşımda qalan ən mənim üçün kədərli zəng, gecə gələn zəng, gecə zəngləri belə bir mahnı var, mənim kompozisiyam var. Mənim anam xəstəxanada idi və mən də başqa bir yerdə idim, qohumlar gildə. Mənə zəng gəldi ki, biz dur, gəl xəstəxanaya. Yəni ki, mənim üçün ən ağır, ən yadda qalan, ən kədərli zəngim o idi. Yəni, mən
Açık diyeyim. Ondan sonra ben boşlamıyorum gece zenglerini. Her defa ondan sonra bugüne kadar da gece zengi olanda ben özümün asıl olmaya dikkatlıyorum ki gören kimdir nedir. Telefonu da söndürmüyorum ki çünkü adam da biliyorsun kime nasıl lazımdır. Olabilir kimse sana neyi görese vacip bir işine göre zengi geliyorsa onlara olmur söndürmüyor. Ama ki özümün asıl olmayarak yani o benimle her indiyecek keçmiyor. Hemen o zamanki o gecana diyelim ki gece zengi. Böyle. Benim yaddaşımda böyle kaldı benim gece zengin. Bayağı dediniz ki özümü ağ rəngdə müdafiəsiz hiss edirəm. Ama nedənsə şəhəriniz ağdır. Ağ rəng neye göre ben açıq beyaz rəngi o kadar da ehtiyat edirəm. Ağ mesela köynəyə leke salmaq çetin duyur. Ama qara artık qara olduğuna göre necə leke istiyorsan sal yine orada bir görünmeyici bilinmeyici. Hı-hı. Ama ki ağda o saat hiss olunur. Şehrimizin ağ olmağı vaxtı iken deyelim ki ağ şehir bizde Sumqayıt şehrini deyirdiler. Çünkü hem inşaatçılar şehriydi, yeni bir şehirdi. İndi maşallah yeni ağ şehrimiz var Bakı'nın özünde. Yani ki vaxtı iken bizde Qara şehir deyirdiler. Ve ona öz dilimde Çarnıqor deyirdi gelmiş biz. Yani şimdi hemen o qara şehir dönüp oldu. İndi ağ şehir. Yani ki bütün o zavodlar, ne bileyim orada gəmi qayırmanlar neler vardı. Hamısını köçürdü. Bir de oradan gözel bir yer olub. Ağ şehir yaxşı şehirdir. Ama ağ şehir geceler görsen ki yuxuya giden de o da dönür olur qara. Böyle bir şey. Yani her şeye biraz obrazına bakmak lazımdır. Yani ki her zaman mesela deyirler ki filan şeyi niye böyle yazmışsan. Ben başa salamıyorum bunlara ki ben bestekarım, ben böyle görürüm, ben böyle istiyorum. Mesela Fikret Emirov vaxtı iken Minbir Gece Baletini yazanda o zaman Minbir Gece nağıllarının içerisinde salmışlar baba ve 40 kuldur. Yani ki böyle bir hisse salmıştı oraya. Bazı adamlar bak kabul edememiştiler ki bunu ki yok Fikret Emirov düz edemem. Minbir Gece nağılında yoktu bu. Ben de başa düşürem yoktu. Bu adam yaratıcı adamdı. Bu adam sənətkardı. Bu belə görür. Bu belə istəyir. Yani ki, mən də açığı çox şey var. Belə ki, məsələn, görürəm. Məsələn, hamı deyə bilər ki, bu ağdır. Mən deyə bilərəm, bu qaradır. Mən subut edirəm ki, mən qaradır. İzləyirəm, işıqları söndürün. Görək, bu ağdır yoxsa qaradır. Bak, belə şeylər var. Yani yaratıcı adam özü gördüyü kimi yazır hər şeyi. İstəyir şairi, istəyir rəssamı. Və yaxud rəssamların içinə baxsaq, hələ Kandinsky şəkillərinə baxın, görün. Yəni ki, açıq Rembrandt'dan sonra, deyərdim, Renoir'dan sonra, Van Gogh'dan sonra bir parası da olur, çox böyle təəccüblü bir baxsam bu şəkillərə. Və yaxud bugün kubizm zat şəkillər edirlər. Yəni ki, bunlar bir-birinin yanında da qoymaq olmaq, amma ki, o da sayılır dahiyana əsər, o da sayılır dahiyana əsər. Mən daha çox Rembrandt'ın, Van Gogh'un, yani onların dahiyana əsərlərini üstünlük verirəm. Çünki o şəkilləri baxanda mən artıq başa düşürəm ki, insanın gözü hanı, qaşı hanı, bu burslara baxanda tapmaq olur. Amma bunlar da nədənsə sayılır çox, deyərdim ki, belə bir, belə qeyri-acayib bir şey. Nağıllardan danışdınız. Təzə ilin köhnə nağılları, yoxsa köhnə ilin təzə nağılları? Valla, baxır, həmin anda sən kimin oturmuşsan və nə haqda danışırsan. El adam var ki, oyla köhnə ilə ya da salmaq daha çox xoşdur. El adam var ki, oyla ancaq gəyə təzə ilin, gələcək haqda danışırsan. Hər əsrinin öz yeri var, yəni mən dərinə gedmirəm. Belə şeylər, bilsən, bu da tamaşadandı bu ad, mən demidirəm bunu. Yani rejissör nə təhər görür, necə istəyir, o öz qoyur, öz adını. Məsələn, mən hərdən yazıram, məsələn, elə bir şairləri və yaxud elə adamların sözlərini mahnı, görürsən ki, mənə müraciət edirlərdən, deyilə ki, elə sən öz həyatını yazmışsan, deyiləm ki, mən öz həyatımı yazmıram heç vaxt. Mənim həyatım, mən açığı, mən belə bir münasibəti yaradırım özümə ki, mənim həyatım hamı üçün bağlıdır. Yəni ki, heç kimi oraya, içeri girip bakmak yarı yoktu onu. Ben özüm bilirim onu. Ama o şair ki o sözleri verir bana. Ben yazıram onun sözlerine. O 100% odum diyor ki, ben o hayatı yaşayıram, neyinirəm.
Mən öz obrazı olaraq mən qəbul edirəm, yəni ki, o obrazı və obrazda musiqini yazıram. Amma o deyir ki, o mənim həyatımdır. Amma çox adam elə bilirlər ki, mən öz həyatımı yazıram. Bu başdan deyim ki, cəmaat da eşitsin ki, kimlər ki söz mərifləri var, onların həyatıdır mən yazıram. Öz həyatımı mən ancaq musiqiyle bir üzə verirəm, sözsüz. Heç olub ki, bala başınıza bəla olsun. Yox, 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 yox. Mənim bala başıma bəla, mənim balalarım mənim başıma həmişə orada ən xoş günləri, ən deyərdim. Sevincli günlərimi mənim götürüb gəlirlər. Onlar bəla ola bilməz heç kürə. Saatda yenə varımdır, yenə balaca nəvələrim. Yəni ki, hə. Amma tamaşa olaraq maraqlı tamaşa idi. O da öz dövrünə görə bir tamaşa idi. Amma bu günləri yaxşı belə şeylər yoxdur. Belə hadisələr baş vermirlər. Amma bala həmişə baladır da. Balanı gəyək, əziz deyəsən ki, baladır vaxtı gələndə sən də. Adam qocaldıqca daha çox, qocudan çox balıya oxşayır. Çünki yaşlı adamlar, onlar da uşaqlar kimi kövrəyə alırlar. Görsən ki, onlar da daha çox özlərinə qarşı bir xoş münasibət gözləyirlər və o zamanda sənə xoş münasibət ancaq sənin evladların, sənin nəvələrin göstərə bilər. Sizcə bir insanın taleyi doğrudandırmı bəxt üzüyündən asılıdır? Yox, yox. Allah rəhmət eləsin Vaqif Səmədoğlunu, doğrudan çox gözəl bir əsər yazıb. Allah canı sağ olsun Ramiz Əzizbeylini, çox gözəl bir film çəkib. Hər ikisində minnətdaram nəyə görə, birinə əsərinə görə, birinə rejissoruna görə və doğrudan çox gözəl bir ansambl deyərdim, yaradıblar filmdə, çox gözəl aktor ansamblı var. Və ən çox mən minnətdaram bu filmdə Ramiz Əzizbeyliyə ki, mənə hansı ki dəvət elədi bu filmə ki, gəl buram musiqi yazginə, bax bu cürəyinə. Və mən doğruda çox fəxr edirəm ki, bu filmə musiqi yazmışam. Nəyə görə? Bu film deyərdim ki, ən çox efirlərdə gedən filmlərdən biri olub, deyərdim, yaranan günündən. Yəni bu filmi mən baxıram bütün bayramlarda, bir də görsən ki, Bakıda, 7-8-də telekanal da, bir də görsən, hamısında, hər birində bu kanalların bu film bayram günlərində gedir. Məsələn, biri bugün gedirsə, obrusu sabah gedir. Və yaxud biri dünən gedirsə, obrusu bugün gedir. Və belə bu cürə ilə gedir. Yəni, mən də istər-istəməz bu filmdə iştirak elədiyimə görə də orada özümü xoşbaxt sayıram. Amma həyat deyim ki, o bəxt üzüyü ilə bağlı, yazıçının deyərli fantaziyasıdır da. Yəni, o da məcazi mənadadır, obrusdur o bəxt üzüyü ki, o üzüyün bəlkə də elə bir qiyməti yoxdur. Yəni, o bəxt üzüyünün itməyi ilə o filmdə diqqətlə baxsaq, biz bütün quruluşu itirdik. Yəni ki, o yaşadığımız dövrü itirdik. Yəni ki, və ondan sonra necə qalmaqallar əmələ gəldi, necə insanlar hamısı deyişdilər. Doğrudur. Bax, belə. Özünüzü sevgiyə layiqli insan hesab edirsiniz? Mən hansı cavab versəm inanarsınız və yaxud hansını versəm inanmazsınız. Mənə gəlir ki, hər adam özünü sevgiyə layiqli hesab edir. Mən sayırım özünü. Niyə görə ki, əvvəl ona görə ki, mən açığı bir yaradıcı adam kimi musiqilər yazmışam. Məsələn, cəmaat tərəfindən, xalq tərəfindən bəyənilir, qulaq asırlar, dinləyirlər. Yəni, xoşları gəlir. Deməli, elə var ki, mən sizi sevirəm bu musiqimizə görə. Çox yaxşı. Deməli, bir nəfər, iki nəfər yazırsa, deməli, sevdirəm də. İndi ailəm tərəfindən də sevdirəm ki, görsən, mənə bu günə qədər yaxşı saxlayıblar. Hələ xəstələnməmişə, verəməmişəm, maşallah. Şükür Allah. Sizi təəccübləndirəcək nəsə varmı həyatda? Artıq yox. Bütün təəccübləndirən şeylərin 90-cı ildən bu yana hamısını gördüm. Çünki mən Sovet quruluşunda dünyaya göz açmışam. O quruluşda məktəbdə oxumuşam, institutda oxumuşam, işləmişəm. Yəni, hamısı, yəni, ömrümün birinci hissəsi orada idi. Yəni, orada gördüyüm o həyata öyrəşən adam 90-cı ildən bu yana, yəni ki, biz müstəqillik dövründə yavaş-yavaş ayaq atdıq. Yəni, 90-cı illərdə o qədər elə şeylər görmüşük ki, axırda mənə elə gəlir ki, indi mənə təəccübləndirəcək heç nə yoxdur. Və bugünə qədər də açıb, baxıram, hər şəhərə bir ki, öz davamı ilə gedir, yəni mənə təəccübləndirmir. Yəni,
Yox da öyle bir şey. Sizi cəmi bir sözlə necə xarakterizə eləmək olar? Mən özüm üçün heç nə deyə bilmərəm. Qoy başqaları düşünlər. Mən özümü heç vaxt xarakterizə eləmirəm. Mən öz xasiyyətimi bilirəm. Hərdən deyilək çətin adamdır, bəli çətinəm. Hərdən deyilək Eldarın çox asan dil tapmaq olur. Eldar deyib güləndir. Yəni, görsək, bir sözlə mümkün deyil, neçə cürədir bizə. Baxır vaxtına, yerinə, zamanına, baxır cəmiyyətinə, harada olursan, kimin olursan. Yəni ki, insan səhər açılandan axşama qədər bir halda olmur. İnsan hər görsək ki, dəqiqə, hər saatda onun əhval ruhiyyəsi deyişir və deyişə-deyişə onun xarakterində nələrsə başqa şeylər görsək ki, əmələ gəlir. Ona görə mən deyə bilmərəm bir sözlə. Deyim ki, mən yaxşı oğlana, eləsi var deyəcək ki, yox, Eldar pis oğlandı. Deyim, mən pisəm, deyəcək, özünün işini niyə pis deyir. İnsanam da, yaşayıram. Məncə, ustad desək, kifayət eləyər. Ustad böyük sənətkarlara deyirlər. Mən böyük sənətkarlar görmüşəm, Qara Qarayev görmüşəm, Fikri Təmirov görmüşəm, yəni ki, böyük şəxsiyyətlər görmüşəm. Ustad olardı. Yəni ki, bizim dövrdə sənətlə məşğul olanlar var, sənətkarlar var. Yəni ki, onların içində ola bilərəm. Amma ustad sözü çox böyük bir sözdür. Məsələn, bizdə həyatda bir də görsən ki, bugünkü günümüzdə yerindən duran deyirlər qarifey. Mən, valla, mən bilən qarifeylər hamısı çoxdan yerin altındadırlar. Nəyə görə? Çünki özdə hər adama qarifey demək olmaz. Yəni, bu qədər dünyada sənətkarlar gəlib dünyaya, bu qədər alimlər gəlib, böyük şəxsiyyətlər gəlib. Hər yerindən duranın qarifey sözünü demək olmaz. Ustad sözü deyərdim ki, qarifey sözünün bir növ Azərbaycan ekvivalentidir. Ona görə bir balaca bu sözdən ehtiyat edilmək lazımdır. Yəni, hər adama ustad demək, adam var xoşu gəlir, amma layiq duyur o sözü. Amma mən açığı, demirəm ki, mən belə yaxşıyam, mən belə düşünürəm. Qarifey sözü, ustad sözü hər adama düşmür, özdə sağlığında yox. O rəhmətə gedəndən sonra zaman özü o adamı qoyur, verir o titulu ki, bu adam doğrudan qarifey idi yoxsa yox, bu adam ustaddı yoxsa yox. Bugün məsələn, belə baxanda Azərbaycan sənətində çox adamlar olub. Biz ancaq tək-tək adamlara deyə bilərik, ustad və qarifey. Tək-tək adamlar kimdə? Üzeyir Beydir, Qara Qarayevdir, Fikrət Əmirovdur, Niyazidir, Müslüm Maqamayevdir, Rəşid Beybutovdur. Mən deyərdim və salam. Əsr xərifi, ustad bulardılar. Yerdə qalanlar yaxşı sənətkarlardılar. Mən amma o siyahının lap axırlarındayım. Mən belə düşünürəm. Ürək döyüntünüz bugün hansı melodiyayla müşahidə olunur? Valla elə suallar verilir. Mən valla düşünməmişəm bunların cavabını ki, hansı melodiyayla. Mən açıq deyim, öz musiqilərimi o qədər də qulaq asmağa xoşlamıram. Yəni ki, öz musiqilərimdən yaşamıram. Əgər evdə mən bir adam kompüterimə baxsa, orada görər, mən öz orada fayl deyirlər, papka. Mən orada yığdığım, öz bəyəndiyim musiqilər var orada. Yəni ki, bunlar hamısı dünya musiqisinin ən gözəl nümunələrdir. İstəyir klasikası olsun, istəyir estrada, istəyir caz, istəyir xalq musiqisi. Yəni, ən yaxşıları seçirəm özüm üçün bir papkaya. Yəni ki, mən hər zaman oturub ona qulaq asıram. Yəni, öz musiqindən heç vaxt, mən necə deyərdək, belə bir söz var deyir, svayom saku var idi, mən öz sokumda heç vaxt varisi olmamışam. Yəni ki, mən həmişə başqalarını baxmışam, onlardan ilham almışam. Yəni ki, doğrudan adam gözəlliyə baxıb ilham alır. Biz şeyə baxıb ilham almaq mümkün deyil. Biz şeyə baxanda adamın nifrəti artır, amma gözəl şeyə baxanda insanın, deyərim ki, belə də hal deyişir, yəni gözəl olur bu cürə ilə. Onları mən öz musiqimə heç və qulaq asmıram. Qoy mənə musiqimə başqaları qulaq asınlar, onlar fikir versinlər. Onlar öz fikirlərini söyləsinlər, öz dəyərlərini versinlər o musiqiyə. Mən özümün, mən kim üçün yazıram? Mən xalq üçün, cəmaat üçün yazıram. Onlara necə xoş olsa, mənə doğrudan çox gözəl təsir edir. Pis olsa,
biraz kederli rahmetten ki insandı da ham beğenebilmez. Bela, doğrudur. Bela. Özünüzün eksi olsaydı, onunla dost olabilirdiniz? Yok. Yok, çok çetin adam değil, darmansırım onu öyle. Mənim öz xasiyyət, baxmayın da mən ben danışıram. Çok tez cevap verdiniz. Yok, mən bilirəm özümü de onu öyle. İş o yerdədir ki, mən neye göre şey eləmirəm? Mən özümə karşı çok tərəfkarım. Hələ kalsın başkalarına göre. Yani ki, mən tərəfkar olmasaydım, mən bugünlərə Eldar Mansurov olmazdım. Hər dəfə mənə deyirlər ki, sən çox kritikavac edirsən, sən çox tənqidi yanaşırsan, hamıya bu cür eyni. Mən başladım, mən bunlara ki, acaba mən özümə karşı tənqidi yanaşıram. Mən özümdə heç vaxt, özümü elədiyim işdən heç vaxt, özümdən razı deyirəm. Özüm üçün demirəm ki, sağ ol Eldar, əntiqə elədim bu işi, yox. Mən lap yaxşı alınan bir şeydir, mən diqqətlə oturam sonra dəfələrlə, biliyorsun ki, müəyyən bir vaxt keçəndən sonra yenidən o şeyə qayıdıram. Mən axtarım orada nələr var ki, kimisə xoşuna gəlməyə bilər və yaxud mənim özümün nə xoşuma gəlməyə bilər burada. Bax, belə-belə şeylər var. Ən çox eşitmək istədiyiniz bir kəlmə və onun səbəbi? Hal-hazırda bilmirəm, valla o kəlmə nə ola bilər? Onun kəlmə gərək olsun ki, onun səbəbini də biləm, mən deyə bilmərəm onu. Amma hamısı gəldirəm də həmin anda olan nastroyenidir, belə bir şeyə aiddir. Yəni, əhval ruhiyə uyğun olmaq. İndi hal-hazırda oturmuşam, mən başqa şeylər düşünürəm. Yəni ki, hələ o verdiyim sualın cavabını tapa bilmirəm. Hədəfinizə nail olmasaydınız, nələri itirəcəkdiniz? Mən açığı belə bir şey deyim də, mən musiqiçi olmaq mənim özümdə asılı olmayıb, yəni ki, o nesilliyi ilə gəlib bu şey mənə. Mən hətta Asaf Zeynalovla musiqini bitirəndən sonra girdim, o vaxtı teatr institutu deyirdilər, indi olub oran İncisənət institutu. Gətdim, girdim oraya, 2 il oxudum, 3-cü kursa keçdim. Rəhməti Rahib Hüseynov vardı, mənə bıraxmırdı orada, demiş ki, bu qalsın da 2 il qalıb diploma alsın, atam dedi, yox. Bunun yeri deyil, bunun ki, muzikantlı gedməlidir. Özüm də istəyirdim ki, mən muzikçi olmalıyım. Çünki açıq getdim oradan, dedim ki, konservator olmasın, olsun burada, nə fərq var, institutu, gördüm, yox. Sən demə, istər istəməz o qanda olan o genlər onları çəkir adamı özündən. Mən özümdə asıl olmayaraq, mən gəldim muzikçi oldum, babu cürəyinə. Deməli, hədəf musiqiydi. Hədəf, hə, yəni ki, onu mən eləməmişəm o hədəfi, onu mənim genimdə, mənim deyərdim ki, atam, babam, ulu babam, yəni onlardan gələn bir şeydir, yəni ki, nəsillicə gələn bir şeydir. Bu hədəfdə ki, gəldi, yəni ki, nəyə görə? Mansurovlar gəldi. Mən Mansurov olduğuma görə istər-istəməz, misal, ailələr var dünya üzrə, çox hələ Azərbaycan, misal, topçu başında hamı bilirlər ki, həkimlərdilər. Yəni ki, Mansurovlar hamı bilir ki, musiqiçilərdilər. O, bir növ, mənim hədəfim yox, mənim neslimin alnına yazılan bir, deyərdim ki, Allah Teala tərəfində yazılmış bir hədəfə tərəf. Genetika sizi hədəfə tərəf uyğunlaşdırdı. Həli. Nə vaxt danışmaq lazım olduğu halda bir kəlmə belə etməmsiniz? Mən adətən danışıram, açığı, çox vaxt danışıram. Amma mənə gəlir ki, doğrudan da elə bir moment olub ki, danışmamışam. Amma danışsaydım, bəlkə də daha pis olardı. Yəni ki, o da məqamından asıldı. Danışma məsələsi belədir ki, gəri biləsən, neyə, harada danışasan, biləsən, kimə deyirsən. Elə şey var ki, elə adama deyərsən ki, baxacaq sənə, gözlərini döyəcək, başa düşməyəcək ki, nədən danışırsan. Orada heç doğrudan da danışmağa dəyməz. Amma ailə adam var ki, şağızı var ki, danışmasın da hiss edir, nədir? Görsən, özü birinci addım edir ki, məsələn ki, neysə eləmək üçün. Bax, belə, yəni ki, o momentinə baxır, yəni o şəraitə baxır, o adama baxır. Bu belə şeylərdir ki, bunlar sözlə deyiləsi deyir, hərdən deyilə ki, filan mahnı necə yazmışsan, mən necə deyim ki, mən bunu necə yazmışam, mən hansı halda olmuşam ki, mən bunu yazmışam və niyə görə mən bu hissədən sonra bu hissəni yazıb bunu yapışdırmışam. Adam var bilir onun cavabını, mən bilmirəm onun cavabını.
Böyle. Eldar müəllim, güvənsiz insansız. Mən özümə güvənirəm. Nəyə görə? Mən həmişə, belə bir məsəl var bizdə, yorğanı ayağı yeri uzadır. Mən öz gücümə inanmışam, özümə görə. Yəni, özümə gümanım olmasaydı mənim, mən açıq bu dərəcə gəlib çıxmazdım. Yəni ki, əgər özümə güvənməsəydim, mənə çoxdan yox eləmişdilər, mənə başımı, belə bir məsəl, başımı yiyərdilər və mənə başımı çoxdan əkmişdilər, bu cürə ilə. Mən özümə güvəndiyimə görə, öz gücümü bildiyimə görə, özümün yəni ki, savadımı bildiyimə görə, mən bunları güvənib, mən gəlib olmuşam Eldar Mansurov. Bəli. İstəyirlər bəyənsinlər, istəyirlər bəyənməsinlər. Mən buyam. Bəli. Eldar müəllim, bir daha verilişin əvvəlində verdiyim sualı vermək istəyirəm. Ağ, qara, yoxsa ağ-qara? Məyərə gəlir ki, ağ-qara və qara-ağdan başqa bir bazı sarı-qırmızı rəngləri də toxundum. Yəni, ümumi, bir kənara da çıxdım, onlardan da danışdım. Hələ ikisi də eyni şeydir mənim üçün, mən onları bölmürəm. Çünki istəyirsən ağ-qara olsun, qara-ağ olsun. O da mənimdir, bu da mənimdir. Mən ikisini də qəbul edirəm. Elə isə ağ-qara. Sağ olun, çox sağ olun. Sağ olun.